İşğaldan azad edilmiş Azərbaycan ərazilərində çəkiliş aparan BBC telekanalı Qərəzdə mövqe sərgiləyərək ölkəmizi Xristiyan dini obyektini dağıtmaqda ittiham edir. Söhbət 2017-ci ildə Azərbaycanın işğal altında olan Cəbrayıl rayonunda erməni hərbçilərinin ibadət etməsi üçün qanunsuz tikilən binadan gedir. Kanal kilsə adlandırdıqları tikilinin müharibədən əvvəlki görüntülərini və hazırda binanın ərazidə olmamasını əks etdirən video görüntülər paylaşıb. Dırnaqarası kilsənin dağıdılmasında isə Azərbaycan günahlandırılıb. Bununla yanaşı 4 il əvvəl tikilən binanı tarixi mədəni irs adlandırmaqdan da çəkinməyiblər. Halbuki həmin bina tikilən vaxt Azərbaycan ATƏT-in Minsk qrupu həmsədrlərinə müraciət edib. Məsələyə yerində baxılması və araşdırılması istənilib. Müraciət əsasında həmsədrlər ərazidə monitorinq aparıblar. Tikinti işlərin getdiyini təsbit ediblər və bunun qeyri-qanuni olduğunu bildiriblər. Həmçinin göstərilib ki, tikili əslində kilsə deyil, hərbçilərin ibadəti üçün nəzərdə tutulmuş obyektdir. 44 gün davam edən vətən müharibəsində belə bir hərbi hissənin nəzdində olan ibadətgahın dağıdılması əlbəttə ki, bu tam normal bir haldır. Erməni faşistlərinin, erməni terrorçularının Azərbaycan torpaqlarını işğal altında saxladığı müddətdə Azərbaycanın bütövlükdə dini və tarixi abidələrini tamamilə darmadağın etmişdir. Nədənsə BBC kanalı Azərbaycan dini məbədlərini, dini abidələrinə qarşı törədilmiş bu cinayətlərin, o cümlədən orada heyvan saxlayaraq, donuz saxlayaraq Azərbaycan ümumilikdə İslam dinini təhqir etməsini nədənsə görmür. Məsələ ilə bağlı prezidentin köməkçisi Hikmət Hacıyev də Twitter hesabından paylaşım edib. Stat: 2017-ci ildə Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi olarkən ermənilərin heç vaxt yaşamadığı, işğal edilmiş Cəbrayılda hərbçilər üçün kilsənin qanunsuz tikintisi barədə bəyanat vermişdim. Bildirmişdim ki, Azərbaycana aid olan hər şeyin dağıdıldığı və təhqir edildiyi bir vəziyyətdə kilsə tikintisi xristianlığın əsas prinsiplərinə ziddir. Statın sonu. Tarixçi alim Firdovsiyə Əhmədova bildirdi ki, bu erməni xislətinin növbəti təcəssümü. Müharibədən bir neçə ay sonra tarixi abidələrlə bağlı qaldırdıqları kampaniya əslində onların yüzillik siyasətinin oxşar ssenarisidir. Faktiki olaraq həmin ərazilərdə nəinki Azərbaycan xalqına məxsus mədəni abidələr dağıdılmış, dini abidələr təhqir edilmiş, məzarlıqlar dağıdılmışdır. Məzar yerləri ümumiyyətlə bir boş çalalara çevrilmişdir. Bunlar hamısı Azərbaycanlılara qarşı, Azərbaycan xalqına qarşı edilmiş təcavüzdür. İşğaldan azad edilən Azərbaycan ərazilərinin hazırki vəziyyətinə nəzər saldıqda isə ermənilərin bu yerlərdə nəinki dini, mədəni obyektləri dağıtdıqlarına, Azərbaycanlıların məzarlarını belə görəşən kimi qazdıqlarına, cəsədlərin sümüklərinə qarşı vandal hərəkətlər etdiklərinə şahid oluruq. Sözü gedən dırnaqarası dini abidənin olduğu Cəbrayıl rayonu da bu vəhşiliyin qurbanlarından biridir. Dağıdılan məscidlər, xarabalığa çevrilmiş şəhər və kəndlər, izi tozu qalmayan qəbirsanlıqlar özlərini mədəni xalq kimi göstərməyə çalışan ermənilərdən geriyə qalanlardır. Orxan Qurbanov, Baku TV.